O önde Azon gazına platform açtı. Hı. Sen ne yapıyorsun? Yusuf kanalı önde. Ne ara? Azon deyirdi ki, bəs oturub qızı baxırmış hansısa filme. Filme baxdığı yerdə gəlib deyib ki, qızım nəyə baxırsan deyib sehirli annemədir. Deyib, baxırsansa gəl şey eləyək. Bunun yenisini çəkək. Gedib yapımcı ilə falan danışıb çəkiblər. Deyirəm ki, qız Kurtlar Vadisində baxardı, nə bilim Behzad Seyyaz'a da baxardı. Onu da təzə bir növünü çəkərdilər. İndi biz Çox süper olardı. mən baxdığım şeylər sən çəkə bilərsin. Ağa təsəni gətir yolla gelsən, qayıdı vatana deyirsən ki, ata, bəs mən də falan şey istəyirəm. Deyir ki, gözlə bunu daha da mükəmməl eləyir, davamını gətirir. Mən baxdığım şeylər sən çəkə bilərsin. Azın zarıyam mən. Salam əziz qırmızı pərdə izləyiciləri. Bu gün yeni bir O yoxsa Bu layihəsi ilə qarşınızdayıq. Düşündük ki, təkcə insanların peşələrini yox, həm də müxtəlif nəsnələri bir-birinə müqayisə eləyə bilərik. Ona görə də bu gün müqayisə eləyəcəyimiz O yoxsa Bu deyəcəyimiz şeylər dijital platformalar olan Exyn və Netflix'dir. Hamımızın bildiyi kimi Netflix çoxdan yaranmış bir dijital platformadır. Burada seriallar, filmlər və s. kimi şeylər göstərilir. Exyn isə Türkiyəli iş adamı Azın Ilcal tərəfindən yaradılmış yeni bir dijital platformadır. 2021-ci ildə, yəni heç bir il yoxdur yaradıldığı. Təbii ki, biz bunların yəni abunə sayısından və yaxud da ki, baxış sayından danışsaq, Netflix çox öndədir. Yəni düşünün ki, Netflix Türkiyədə yayımlandığı vaxt 1 saat ərzində 7000 abunəçiyə gəlib çatmışdı. Həm də Netflix'in yaşının daha çox olduğunu nəzərə alsaq, görərik ki, yəni Exyn ilə bunu müqayisə eləmək o qədər də kreativ bir idey olmazdı. Biz sadəcə bu dijital platformalarda yayımlanan filmləri və yaxud verilişləri, serialların məntiqini, yəni maraqlı olub olmamağını danışacağıq və onu öz rəyimizi bildirəcəyik. İstəyirəm birinci başlayaq Exyn-dən. Exyn hamımızın bildiyi kimi yeni yaradılmış bir platformadır. Qızı oturub həmin seriala baxdığı an Azrul Ilcalı çoxmu xoşuna gəlib deyə bir sual verib və yapımcılarla danışdıqdan sonra, yəni təşkilatçılarla yeni bir sehirli annem çəkməyə qərarına gəliblər. Melisa ilə qalaqdayız. Baxdım sehirli annem seridir. Sehirli annem, evet. Evet. Sehirli annem biliyorsun eski, evet. Ama çok başarılı bir, evet, dizi. Baktım Melisa'ya, sehirli annem böyle seyrediyor, nefes almadan seyrediyor. Eski bölümünü sevdi. Eski bölümünü. Anında yani madem bu kadar seviyor dedim, yenisini yapayım bari. Ondan tabii sonra hemen aradım içinde. Sevgili yapımcımız sağ olsun hemen duyarlılık gösterdi. Şimdi çekimdeler. Ancak gözəl mi alınıb, keçmişə nəzərən daha mı yaxşıdır, onu deyə bilmərəm. Bundan başqa müəyyən Exyn-də başqa filmlər də var. Filmlərin məntiqindən danışılası olsa, mənim fikrimcə burada youtuberlərin olmağı daha da rəhqatır və buradakı filmlər o qədər də ürək açan deyil. Yəni televiziya filmlərindən o qədər dəhşətli bir dərəcədə bir ayrılacağı yoxdur. İndi bəlkə də soruşacaqsınız ki, nəyə görə? Mən əksəriyyətən demək olar ki, baxmışam. Bildiyiniz kimi Exyn ilk 7 günü pulsuzdur. Sonradan isə pul yükləməli olursunuz və hər ay pul köçürdürsünüz Exyn-ə. Exyn-də olan Sihirli Annem, Hükümsüz və s. kimi filmlər və verilişlər var. Hətta Aleyna Tilki də həmin Exyn-dədir. Ancaq Exyn-i mənim fikrimcə ayaqda saxlayan əsas verilişlərdən biri Hasancan Tomayın Konuşanlarıdır. İzləyənlər bilərlər, əvvəl YouTube-da var idi bu layihə. Sonradan isə köçürdülər Exyn-ə və YouTube-dan müəyyən hissələrini sildilər. Robot mu yaptın bir saat önce gelmeden? Evet. Ne yapıyor mesela robot? Benim kontrolüm altında gördüğü cisimleri ateş ediyor. Tetikçi yapmış. Mesela ben şimdi bunun topuna sık diyorum, gidiyor topuna sıkıyor. Fragman kimi verirlər hal-hazırda. Çox adam da bunu buna görə tənqid eləmiş ki, nəyə görə YouTube-dan sildiyin, biz Exyn-dən pul mu verib baxacaq buna. Exyn dedikdə nə nəzərdə tutur? Exyn Netflix-ə bərabər belə deyil hal-hazırda. Çünki dediyim kimi çox gəncdir. Amma film cəhətdən desəniz ki, yəni kreativdirmi, daha mı çox düşünülüb, Netflix-dən öndədirmi? Məncə deyil. Şəxsi fikrim soruşası olsanız, nə Netflix, nə də Exyn danışıldığı və mübaliğə olunduğu, abartıldığı qədər möhtəşəm dijital platformalar deyil. Sadəcə insanları özünə cəzb eləməyə bacarırlar, ancaq möhtəşəmlik səviyyəsinə hələ də uyğun deyillər heç biri. İndi isə keçək Netflix-ə. Netflix-də yayımlanan bəzi filmləri mən özüm də izləmişəm və əksəriyyəti çox xoşuma gəlib. Bunlardan La Casa de Papel, Dark, bundan başqa Spartak,
Hakan Muhafız, Atiye, bunlar Türk yapımlarıydı. Bunlara aid eləmək olar. Tamam, şeyden danışmırıq, bunun abunə sayından, egzindən, bunun abunə sayını qarşılaşdırmırıq, filmin izləmə müddətindən və yaxud da filmlərin baxış sayından danışmırıq. Bunları bir-birinə yaxınlaşdıran və yaxud uzaqlaşdıran şey nədir? Netflixin xüsusi bir sizə xüsusiyyətin deyim ki, heç yerdə baxılmayan bir şeyi gətirib Netflixə qoyursan və həmin şey artıq vizyonlaşmağa başlayır. Necə deyim, daha da böyüyür, daha da spesifik bir cəhət alır. Məsələn, La Casa de Papel. Bəlkə də çoxunuz izləmişsiniz bu filmi. Bu film, bilirsiniz, bilmirsiniz, ilk iki sezonu yayınlandıqdan sonra İspanya kanalında səfərləmişsə, yayınlandıqdan sonra ara verilmişdi, daha da bitirmişdilər də reytingi qarşılamadığı üçün. Ancaq necə oldusa Netflixə yerləşdiriləndən sonra iki sezonluq yazılmış bir film 4 sezona kimi, 4-cü sezona kimi qalxdı. Hal-hazırda da səfərləmişsə 5-ci sezonu gözləyirik. Mən özüm də izləmişəm. Və bir də The Protector, yəni Hakan Muhafız Türkiyənin ilk olaraq Netflixə çəkilmiş filmi var. Hakan Muhafız bəlkə də adi bir kanalda yayımlansaydı, o qədər də güclü bir layihə deyildi. Çünki ssenari cəhətdən çox zəif idi, aktyorların oyununa çox danışmayacaq, amma ssenari cəhətdən o qədər də güclü bir şey deyildi. Ancaq Netflixə qoyulduqdan sonra rəqabətlə qarşılandı, ancaq izlədikdən sonra görüldü ki, o qədər də rəqabətlə qarşılanması bir şey deyilmiş. Və Aşk 101 filmi var ki, bu da Netflixdə yayımlanır, bu da Türkiyənin bura yəni çəkilmiş filmidir. İndi qiymət cəhətdən təbii ki, Netflix kimi bir digital platformam Exxon bir olası deyil. Qiymət cəhətdən də fərqləri var. Netflixdə də səhvlənməmsə ilk 3 gün pulsuzdur, sonradan pul yüklənir. Güya ki, baxa bilməli istəsək girib Google-dan, korsan yayımlardan. Netflix sözünün mənasının götürüldüyü yer net internet şəbəkəsi deməkdir ingiliscədən. Felix Filius sözündən film deməkdir. Exxon sözünü isə qədim türkçədən gəlir səhvlənməmsə mənası. Exxon, əksən, yəni bir şeyi iki yerə bölən, əksilətdirən mənasını verir. Hər ikisi də yəni maraqlı platformdur. Sadəcə yəni mənim deyəcəyim şey odur ki, mükəmməl möhtəşəmlik səviyyəsinə hələ də gəlib, yəni çatmaqlanan çox var. Çünki keçmiş filmlərə baxsaq, keçmiş yayımlanan filmlərə baxsaq, elə Kaliforniya sinemasında da və yaxud da Amerika sinemasında, Rus sinemasında baxsaq, heç də indiki filmlərdən və yaxud seriallardan geri qalmayan film seriallar var. Yəni keçmiş sinematografiya ilə indiki sinematografiyanı bir-birindən ayıran şey nədir desəniz, mən sadəcə burada texnika deyərdim. Çünki keçmiş aktyorlar da çox gözəl idi, keçmiş yəni yayımlanan ssenari, ideya çiğnənməmiş şeylər var idi. Hal-hazırda isə Netflix ilə Exxon-i yan-yana qoyuruqsa, təbii ki, yəni filmlərin kreativliyinə görə, yaradıcılığına görə birinci yerdə məncə Netflix durur. Çünki Netflixə yayımlanan hər şey deməyək də, bəzi şeylər, çox şeylər düşünülmüş. Məsələn, La Casa de Papel çox düşünülmüş, çox maraqlı serial idi. Bundan başqa Aşk 101 var idi, Spartakın özü, Dark. Bunlar hamısı maraqlı idi. Amma Exxon-ə qayıdıb baxdıqda isə Exxon sehirli annem əvvəl həyata dair nəsə sosial mesajlar ötürürdüsə, indi uşaqlar üçün yaradılmış bir cizgi film kimi bir şey olubdur. Bundan başqa youtuberlərin bura gəlməyi, Nisbatur belə Exxon-dədir. Youtuberlərin bura gəlməyi məncə bir tərəfdən yaxşıdır, bir tərəfdən pisdir. Çünki Exxon-də youtuberlərin çoxluğu, necə ki Blue TV-də TikTokerləri gətirib çəkdilər, Blue TV ciddiliyini itirdi, mənim fikrimcə. Exxon-də onun kimi məncə bu qədər üstünlük vermək lazım deyil, nə qədər digital platforma olsa da daha professional işləmək lazım idi. Bəlkə də Exxon, yəni özümüz üçün Netflixə baxanda türklərindir, zaman tanısaq, daha da şans versək, daha gözəl yerlərə gələ bilər, bəlkə də gələcək, bilə bilməli, bəlkə də zamanla Netflixi belə keçəcək. Ancaq bu ikisini qarşı-qarşıya qoyduqda, fikrimcə, heç biri mükəmməl adlandıracaq dərəcədə deyil, ancaq Netflix filmləri və beynəlxalq səviyyədə çıxışına görə daha öndədir Exxon-dən. Exxon isə məncə daha qısa bir müddətdir açıldığı üçün və o qədər də çox zamandır tanınmadığı üçün Netflixdən hələ də geri qalır. İnşallah nə vaxtsa Netflixi kestiyi zaman və yaxud da necə deyim, daha gözəl işlər bacarıldığı zaman verilişlərdə daha məsuliyyətli, filmlərdə daha məsuliyyətli və düşünülmüş fikirləri olduqları zaman onları da çəkərik, yayımlayarıq. Artıq Exxon daha mükəmməldir, nəinki Netflix deyərik. Bugünlük bu qədər, əziz dostlar. Gələn səfər hansı şeyləri qarşılaşdırmamızı istəyirsinizsə, şərh bölməsində qeyd edə bilərsiniz. Like atıb abunə olmağı unutmayın. Hələlik.